Salam, Real İntervyu efirdədim. Hər gün Azərbaycanda 4000-dən yuxarı yeni koronavirusa yoluxma faktlarını aşkarlayırıq və bu Azərbaycan üçün kifayət qədər böyük bir rəqəmdir. Və əlbəttə ki, biz məsuliyyətdən, sosial təcrübədən danışsaq da, bütün bunlar barədə bir daha xatırlatmaq və ümumiyyətlə koronavirusun mövcud vəziyyətini dəyərləndirmək üçün hazırda Amerika Birləşmiş Ştatlarına bağlanmışıq və bizimlə bağlantıda Amerikanın tanınmış epidemiologu Professor Arnold Monto'dur. Sir, hello. Cənab Monto, hər vaxtınız xeyir. Sir, what can you appreciate? Cənab Monto, hazırda COVID-19 ile bağlı dünyadaki vəziyyəti necə dəyərləndirirsiniz? Bu barədə nə deyə bilərsiniz? Well, in most countries we see that the rates of coronavirus infection Əksər ölkələrdə koronavirus infeksiyasına yoluxanların sayının artdığını görürük. Düşünürəm ki, buna iki əsas faktor səbəb olur. İnsanlar çox pandemiyadan bezdikləri üçün virusla bağlı təlimatları lazım olduğu kimi yerinə yetirmirlər. Həm də soyuq qış havası virusların ötürülməsini asanlaşdırır və bu virusların qışda xüsusilə asanlıqla keçdiyini bilirik. Çünki hamı evdədir. Yəni insanlar bir-birinə daha yaxındır və buna görə də virusa yoluxmanın sayını azaltmaq üçün daha da diqqətli olmalıyıq. Belə çıxır ki, qış fəsli COVID-19-a yoluxmaq üçün əlverişli şərait yaradır. Yəni, mən sizin dediklərinizdən bunu başa düşdüm. For cases. Yes, I think this makes things more difficult. Bəli, bu işləri daha da çətinləşdirir. Virusa yoluxma hallarının artmasına səbəb həm soyuq, həm də quru havadır. O cümlədən insanların qış aylarında evdə oturması və bir-biri ilə sıx təmasda olması da yoluxma ehtimalını artırır. During the winter weather. Sir, some people which gave test coronavirus Bir sıra pasiyentlərdə bu xəstəlik hər hansı simptomla özünü biruzə vermir. Bu nə ilə bağlıdır? What do you think about this? Is this true without symptoms but he have positive test coronavirus? That is the problem. There is much more what we call asymptomatic. They have Problem bax elə budur. Asimptomatik dediyimiz xəstələrdə heç bir simptomlar olmadığından onlar bu müddəti heç bir müdaxilə olmadan keçirirlər. Yəni, heç bir şikayətləri olmur. Ancaq bu insanlar virus ötürə bilərlər. Xəstə olanlar qədər ötürmürlər, amma yenə də virusun ötürülmə zəncirinin bir hissəsidirlər. Və bu nəzarəti bir o qədər də çətinləşdirən amildir. Yalnız xəstə olanların virusu ötürə biləcəyini deyə bilmərik. Hər kəsin yoluxa biləcəyini düşünməliyik. Can transmit the virus. We must assume anybody could be infected. But what we can do, I don't know. Cənab Monto, vəziyyəti nəzarətdə saxlamaq üçün nə etməliyik? Çünki dostlarımız, məsələn, yaxınlarımız görürük ki, virusa yoluxurlar. Yəni, yoluxma faktları artır. Bunun üçün biz nələrə əməl etməliyik? I don't know people which working with us and what we can do for control the situation. The simplest thing is for everybody to wear a mask. Hamının maska taxması daha münasibdir. Tibbi maskalar COVID-19 virusunun yayılmasını dayandırmağa kömək edir. Bəzi insanlar bir-birinin üstünə iki qoruyucu maskadan istifadə etməyə məsləhət görürlər və bəzi araşdırmalar bunun daha təsirli olduğunu göstərir. Ona görə də ilk növbədə qoruyucu maskalardan istifadə etmək tövsiyə olunur. Daha sonra insanlar fiziki təmasdan yayılmalıdırlar. Çünki yaxın təmasda virusa yoluxma halları nəticələnir. Bundan başqa, xəstəlik simptomlar olmadan keçirən insanlar var. Ona görə də insanlar tövsiyələri qulaq ardına vurmasınlar. Qoruyucu maska olmadan qapalı və açıq məkanlarda çox diqqətli olmaq lazımdır. Artıq bu hamıya məlumdur ki, üz maskalarını istifadə etməməklə insanların həyatını təhlükə altına atmış olursunuz. Eyni zamanda sosial məsafə qaydalarına da diqqət yetirmək lazımdır. Bütün bunlar virusla mübarizədə böyük əhəmiyyət kəsb edir. Cənab Monto, pasiyentin ikinci dəfə yoluxması mümkündürmü? Çünki qeyd olunur ki, belə hallar var. Amma bu nə dərəcədə həqiqətdir? There may be a small number of people. Most people will not get the infection. Az sayda insan ola bilər ki, virusa yenidən yoluxsun. Amma bu haqda konkret nəsə demək çox tezdir. Bir il və ya iki il sonra virusla bağlı vəziyyətin necə olacağını bilmirik. Çünki infeksiya, yoluxanların sayı daha çox arta bilər.
Ümid edirik ki, insanlar yenidən infeksiya yoluxarsa, onda xəstəlik əvvəlki ilə müqayisədə yüngül keçəcək. Sir, you are the specialist of vaccine. Cənab Monto, vaksinlərlə bağlı sual vermək istəyirəm. Yəni, vaksinlər koronavirusun qarşısını nə dərəcədə ala biləcək? We know that some of the vaccines that have been evaluated so far are İndiyə qədər bəzi peyvəndlərin virusu dayandırmaq üçün çox təsirli olduğunu artıq bilirik. Yəni vaksinlər bizim böyük ümidimizdir. Hələ ki əlavə peyvəndlərin olmasını gözləyirik. Lakin problem hamının peyvəndi istəməsidir və hamı üçün peyvənd almaq çox çətindir. Peyvəndin ədalətlə paylanılması mövzusuna gəldikdə isə onu deyə bilərəm ki, ilkin mərhələdə xüsusi risk qrupuna aid olan insanlar və virusa yoluxduqları təqdirdə problemlə üzləşənlər vaksinasiya prosesindən keçəcəklər. And those who are essential workers, and they should get the vaccine first. Some countries gave the documents. Qeyd olunur ki, bir sıra ölkələr artıq vaksin hazırlayıb və hətta sənədləri Ümumdünya Səhiyyə Təşkilatına təqdim ediblər və Ümumdünya Səhiyyə Təşkilatının qərarını gözləyirlər. Vaksinlərlə bağlı Amerika Birləşmiş Ştatları ilə üst arasında bir ziddiyyət də vardı. Ümumiyyətlə, bax, bu fonda vaksinlərin təsdiqini necə izah edərdiniz? I don't think there is anything about any conflict between WHO and vaccines. Hələ ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənmiş vaksin yoxdur. Lakin əsas məsələ peyvəndlərin etibarlılığı və ədalətli şəkildə paylanılmasıdır. Düşünürəm ki, Ümumdünya Səhiyyə Təşkilatı təsdiqlənmiş vaksinlərin paylanılmasına kömək edə bilər. Nəzərə alsaq ki, bir çox ölkə peyvəndləri almağa çalışacaq. Amma bizim əlimizdə isə məhdud sayda vaksin dozası olacaq. İndi hər kəs üçün aktual mövzu budur. WHO can help in distribution of vaccine. Some scientists said, I read the article. Mən oxuduğum bir məqalədə deyilir ki, pandemiya vəziyyəti sona çatacaq. Amma koronavirus bizi heç vaxt tərk etməyəcək. Yəni, bu nə dərəcədə doğrudur? What do you say about this? I don't think the virus is going to go away. Düşünmürəm ki, bu anda virusun yaratdığı çətin vəziyyətlə üzləşə bilərik. Çünki dünyada koronavirusa rekord sayda yoluxma hadisələri qeydə alınır. Məsələ burasındadır ki, xəstəxanaların üzərində yük artır və bunun öhdəsindən də asanlıqla gələ bilmirlər. Nəticə itibarilə koronavirus ola bilər ki, qrip kimi qalıcı olsun. Bunun qarşısını almaq daha rahat olacaq. Sir, why the people under the 65? Cənab Monto, nə üçün 65 yaşdan yuxarı insanlar risk qrupuna aid edilir? Bunun səbəbi nədir? The people over 65 seem to be getting much more severe disease. 65 yaşdan yuxarı insanlar xəstəliyi daha ağır şəkildə keçirir. Yaşlı insanların və ahılların digər yoluxucu xəstəliklərə qarşı orqanizmin müqaviməti çox zəif olur. Lakin vəziyyət o qədər də ürək ağrıdıcı deyil. Digər tərəfdən, kiçik uşaqların xəstəliyi yüngül formada keçir. Buna görə, əvvəl yaşlı insanların peyvənd olunması daha məqbuldur. İnfeksiyaya qarşı vaksinin hazırlanıb paylanana qədər yaşlı insanlar mümkün qədər evdən çölə çıxmamalıdırlar. Çünki artıq xəstəxanalarda yer çatışmazlığı müşahidə edilir. Now we continue our education process by online. Bugün bütün dünyada olduğu kimi bizdə də təhsil onlayn şəkildə aparılır. Ümumiyyətlə uşaqları risk qrupuna aid etmək mümkündürmü? Elədir ya yox? The risk children are older children, teenagers. Qeyd edim ki, yeniyetmələr kiçik uşaqlardan infeksiyaya daha tez yoluxurlar. Ona görə də bəzi ölkələr bu problemi nəzərə alaraq kiçik uşaqlar üçün ibtidai məktəbləri açıb, amma böyük uşaqlar üçünsə liseyləri bağlayıblar. Recognizing this problem. Sir, your prognosis for 2020. Cənab Monto, 2020-ci ili başa vururuq. Bəs sizin 2021-ci il üçün hansı proqnozlarınız var? Yəni bu proqnozlar barədə nəsə deyə bilərsinizmi? Well, I think that there is a chance. Koronavirusla bağlı son rəqəmləri gördükdən sonra infeksiyanın yoluxma sayının azalacağını, virusun sönəcəyini düşünürəm. Ümidim yalnız budur. Reach a point where the infections start to go down by themselves.
Ancak düşünürüm ki, kışın ortasından COVID-19'un səbəb olduğu problemlere karşı hazır olmalıyıq. Yaz aylarına kadar düşünürüm ki, her şey öz qaydasına düşecek. Eyni zamanda elimizde bir sıra vaksinler olacak. And we're going to have vaccines gradually becoming available. Is this virus have mutation process? Bir sıra alimler qeyd edir ki, virus artık mutasiya uğrayıb. Sizin mutasiya ile bağlı her hansı versiyalarınız var mı? There are changes in the virus, but that doesn't. Doğrudur. Virus müəyyən mənada mutasiya uğrayıb, ancaq bu peyvəndin işinə və inkişafı prosesinə təsir etmir. Bəzi insanlar mutasiyaların peyvəndin virusun daha çox yayılmasına səbəb olduğunu iddia edirlər. Lakin bu, həqiqətə uyğun deyil. Sir, and my last question. Cənab Montu, və sonda xalqımıza tövsiyələrinizi eşitmək istərdik. I think we have to be careful. Düşünürüm ki, insanlar çok dikkatli olmalıdır. Biz virusu effektiv şekilde idare edebilirik. Yani virusa yoluxmanı idare edebilsek, virusu da idare etmiş olacağız. İnsanlar daha çok temas kurdukça, yoluxma hallarının sayı da bir o kadar artacak. Peyvendiler hazır olana kadar ise, dibi maskalardan mümkün olduqca istifadə etmeliyik. Ve aynı zamanda sosyal mesafeni gözlemeliyik. Unutmayaq ki, bir çox ölkədə insanlar koronavirusla bağlı bu təlimatlara əməl edərək virusun daha çox yayılmasının qarşısını alıblar. Mənim demək istədiklərim budur. Thank you so much, sir. Cənab Montu, təşəkkür edirik. Maraqlı fikirləri bizimlə, tamaşaçılarımızla bölüşdüyünüz üçün. Bunlar çox vacibdir. Təşəkkür edirik. You're welcome. Good luck. Thank you. Qeyd edək ki, bizimlə bağlantıda Amerikanın məşhur alimi, virusolog və epidemiolog Arnold Monta idi. Salamat qalın. Biz birlikdə güclüyük.